Salam arz edirəm. Siz əziz və möhtərəm bu proqramı görənlərə, mənim səsimi eşidənlərə, mən Cəlil Cəliliyəm. Həmbəsəki insanı proqramından bu gün sizin xidmətinizdəyəm. Həmbəsəki insanı proqraması hər gün saat 3:30-dan ta 3:30-a kimi kanalı cədiddən pəxş olur. Biz bu proqramlarda dərs ayırırıq. Müxtəlif məsələlərin uğrunda Azərbaycan xalqının zindiqanlığına mərbut olan məsələlərin uğrunda danışaq və sahib nəzərlərlə bu uğurda müsahibə eləyək. Bugünkü bərnamızın qonağı Məhəmməd Şükuhidir ki, saxtımanı kargərlərin borunda danışacaq ki, bütünü bilmədilər. Məhəmməd Şükuhi, bərnamıza xoş gəlirsiniz. Salam verirəm sizə və əziz tamaşaçılarınıza. Məhəmməd Şükuhi, təzələqdə eləm olub ki, Azərbaycan şərqdə 1.350.000 kargər vardı ki, hududu 41% saxtımanı bəxşidə işlilər. Və puşri xədəmat dərmanından və bimədən filandan da ehtimalən məhrumdurlar, kamil bimələr yoxdur. İstəyəm, orta lütfən tozu verin ki, saxtımanı kargərlərin kurulan şərait işləri nəcirdilər və nə vəziyyətdədirlər? Bəli, özür ki, siz işarə elədiniz, bu amar fəqət amar Ustan Azərbaycanın şərqidir. Bu 1.350.000 nəfər ki, bunun içində 41% zatdırlar, kariyeri saxtımanıdır. Və cavab budur, bu 41%-in içində 60.000 nəfər zatdırlar. Yəni 425.000 nəfər kariyeri saxtımanıdır ki, bunlar səbt ediblər. Yəni qanunan səbtdirlər. Kartı maharətləri vardır, bir yerdə karamızı görüblər, idarəyə kar bilir. Bu 420.000 nəfərin 60.000 nəfərin bilməsi var. Təzə o 60.000 nəfərin də bilməsi nə mənə bilməli? Hətta əksər bilməyə ki, yəni bilməyə bikari, bilməyə havadis, bilməyə dərman 6 aydır. Onu da bir şəraitdə verirlər. Onu da bir şəraitdə verirlər ki, kargər hətta qədər bir ildən çox işləmişdir. Və hə, bu vəziyyət o kargərin saxtmanı ki, Azərbaycanlı. Bəli, kullan dərməzmə lazımdır. Burada işarə edim ki, kullan Azərbaycan, Azərnişin ustanlarda və zatlarda, mənatı Türknişin İranda təribən, özür ki, hükumət elan verirdi, 650-700.000 nəfər kargəri saxtmanı vardır. Bunlar o amarlardır ki, idarəyə kar səbt edibdir. Muntaha, ayrı bir amar da var ki, o teyrad o adamlar ki, saxtıman işlərdə vardırlar və səbt olmayıblar 1 milyondan çoxdur. Tamam İranda, sərasər İranda, özür ki, öz hükumət elan verir, 2.500.000 nəfər kargərə saxtımanı səbt şüdə vardır, yəni sazmanı təmin istimali verir. Bunun tam mütəqabülən vəzarət kar deyibdir ki, İranda 77 milyondan çox adam işlirlər ki, bəxş saxtımandadırlar və heç bilmələri yoxdur. Bunlarla bu vəziyyət amarı arğamdır ki, bu hükumət verir. Muntaq Azərbaycanın qərbində də kullan 110.000 ta 125.000 nəfər kariyer saxtımanı sərtçidə vardır. Mən işarə edəcəyim ilə mələ ki, mənzər bu sərtçidə nə mənədir? Ərdəbildə 75.000 nəfər vardır, Zəncanda 65.000 nəfər. Əgər iştibah eləmə, təribən 600-700.000 nəfər kariyer saxtımanı sərtçidə. Yəni, bunlar mühaqqı doğru görüblər. Yəni cüşqardırlar, yəni kartı maharətləri vardır, nəqqaşdır, bənnadır, gəçqardır, nəssabdır, bərqqardır. Bunlar məzmi işlərdə ki, belə təqsimləndirir. Bunların içində dər məzmi odur ki, əxbar və qızarışlar işi gəldir. Baxa, bu, əgər məbnanı 600.000 nəfər feylən qoyaqsan, kullən 120.000 nəfərin biməsi vardır. Bu 100 kullu bu mənatıq Azərbaycan Azərin içində. Bu 120.000 nəfərin hətta əksər müddəti ki, bunlar bimalılar 6 aydır. Ondan sonra opsi bimələyə yoxdur. Bir məsələ də ki, burada var və çox mühəmdir və də bir yana faciədir dər vaqə. Əksər o adamlar ki, İranda iş cəyanını görürlər, karigəri saxtımanıdırlar. Amarlar ki, hükumət verirdi 41-46% adamlar ki, ölürlər həvadisi qarda kariyerin o zaman. Kullan, kamili kariyerin saxtımanı, cəmiyyət əzim və milyonlar nəfərdirlər, bilmələri yoxdur, canları həmişə qədər. Bu vəziyyət mənatıq Azərbaycanda da var. Xub, Məhəmməd Şükuhi, bu saxtımanı kariyerlərin iş qəradatları nəcirdir? Məmulən hər yerdə ki, işlilə kariyer vardır, qəradat bağlılar karfarmayla. Vələ kargərin saxtımanı ya saxtımanı kargərlər qəradatları nəcədir? Mordə biraz tozif edilmətlən. Bu morddə iki qismət qərardır, iki bəxşə şamilədir. Bir qismət budur ki, kargərin peymani saxtımanıdırlar. Onlar ki, projəyə dövlət edəşdirirlər, onlar ki, be hesab vizarət məskən və şəhərsazı, ya vizarət rağ, ya şəhərqarlar, ya orqanay dövləti
کلن ساختمانی ایشلر در فعالیت هستند. مثلا وزارت مسکن شهر سازمان اون کارفرمات یا بنیاد مستضعفان که زدلره ایب دوزلره اولار تا اویرسن که بلارن قراردادلارن وانه بیوی شهرلرده بلارن ظاهران قراردادلاره دائمیدی بو منه که کلن کارگر ساختمانه ایلده 6 ای تا 6 ای 2 هفته اشلیبید چون ilin yarısı hava soğuktu, işi yoktu. Daha netice, onları nispeten bazıları pis değil. Onlar ki büyük şehir. Mesela Tabriz'de uzadılarına bir il biniye bir karı verilir ya Urmiye'de. Öyle Erdebil'de yoktu. Ya bir de mesela Zanzan'da yoktu. Ya mesela Azerbaycan'ın oksi şehirlerinde bu bir meblağına ne oldu? O bir kısmette de kargarın saxtımandırlar ki, o cemaat için deyilir, ertelaf əmələli gelir. Bu cür bir əlbette bazı məsələn təhqiz edilir, məsələt deyilir. Vəli, bunlar heç yerə səbt olmurlar. Bunlar kargarlara ki, meydana yığışırlar. Bir meydana yığırlar, bir nəfər gəlir, deyir, mən bir günlərə fərzənə ehtiyacım vardı, 10 dənə kargarı, 10 nəfərə bindirir maaşına. Bunlar heç yerə səbt olmurlar. Və bunların tədadı, yüzlər, min nəfərdir. کلن در مزمه حتی اولاره که ارگان های دولته ده اولاره که شرکت های پروژه های دولته ده اشتیدیلن ظاهرن قرارداد داره زده علال عموم او آمارلاره که از حکومت بریده وزارت مسکن شهرس بریده نهایت قرارداد دائمی به اصطلاح که بلارن بالا ایچی ایلن و جالب بوده ده که او کارگرلری که ایچی زبره طبق از قراردادداره شامل حال بیمه بی کار اولار یعنی هم بیمه بی کار اولار هم بیمه زده منتها بیمه درمانه بیمه درمانه که مهمترین خطر به امنیت جانب لان حالنا شامل آنمونه. یوزلر مین نفر بو حقتن محروم دولن. قرارداد دونن اشتن بلن. جن روزموز دشتیدن. هفتگی اشتیدن. و اگر بو آمارلا رو کنن بی بیرین یانونا گوزا با چه من آتاق آزربایدانه که یوزلر مین نفره و ایرانون باشنده بو 70 میلیون نفره که وزارت کارگیری تقریبا بو بخش ازم رو کنن او جور که فعالره و فعالین رهبران کارگری دیدن بیدن بیوک بی فاجعه ده بو بخش از جمعیت کارگری ایراندا که تقریبا 12 میلیون نفره شامل خب بلش معلوم بود که یعنی واقعیت بود که ایراندا ساختمان قسمت ده اشتیان کارگرلر یا ساختمان کارگرلر روزمزدلار استخدام رسمی دیلر چوخلار اکن اکثریت بلارن مسئله بازنشستلیق وضعیت نظر بلار بلاخره عمرلرین آخرنا چون اشتیه بمازده که بلاخره جه بازنشست دولادان ولی حقوق بازنشستی بلار تعلق تاپور بیمه نظر و بیمه تعلق تاپور بیمه bir bəxşləri ki səbt şudadırlar yəni onlar ki kart məharətləri var bir təxəssüsləri var böyük şəhərlərdə səbt olub və idarə karda və sazman təmin ictimaiyyədə bunlara bir seri bimələr şamil olur bəli bu çox dərsət azdır məsələn Azərbaycan məntəqəsində baxsan kullan dər məzmu 98 min nəfər səbt şudə var yəni əgər bu 98 min nəfər bazınşəstdə istəyələ bazınşəstdə məsələn 25 ta 30 il işləyəndən sonra bunlar bazınşəstin işləri saxtı mesela tez bazınşəstə elə bilərlər və elə bilərlər bimiyi bir qararlar və elə bilərlər bimiyi dərmanlar üçün mərzlıqları yuxarı gedir o kartı təmini istimai ki var adı bilərsini elə bilərlər istifadə bəli bu dərsət bir çox azdır bu yüzlər min nəfər ki bir hesab işləyirlər olan heç buna bimələri yoxdur Yani o adamlardır ki bilaxara bugündən sabaha başlayırlar bilaxara bir yerdə iş tapalar evlərini zatlar nə mənə deyirlər çörəklərini çoxadırlar 90% bu karcərlərin ev eşiyi yoxdur özləri ev düzəldirlər evləri yoxdur özləri ev düzəldirlər evləri yoxdur ondan əlavə əgər istəyirlər bağlıçası olan əksəriyyəti bu karcərlər ki Azərbaycan mənatıq Azərbaycan nişində Tep o amarları ki böyle özleri zedeleyip de bu karjeler bunu. 350 bin de 400 bin nefer açan vardılar ki bunların karardatları muvakkatte. O adam ki karardatı muvakkatte bilme şamil alın olmuyor bilirlerine. Ve kar farmalar ve hatir bu ki rıqabat sararlar karjelerin içinde karardatı ay 5 ay 3 haftalık bağlı. Yani koymuyorlar da 6 aya. Çünkü 6 aya getirdi ki yani karjeler şamil hali bilme ola. Ve eğer de bir hesap etiraz edilirse ki benim bilmemizden kabul edin ki 6 ay da bilirlerin işlerini kırıcıyla. Təmin içtimai dediği karjeler ki 6 aydan çok iş edilirler ve hakkı bilme veripler. Edebilirler bilmeler. Ve burada ki bu farmalar bu kələyinə, ixrazinə ki qarcələşirir, heç buna bilmədə ki, bilməyi bir qara ki, bilməyi bağlıcədə ki, əsən rüyadır bilər, əsən fikirdir ləminə.
اونو جرا بو قسمت ده واقعا از نظر ترکیب جمعیت سلامت و امنیت جان و ذات داره کلا قطعه ده علا رحم بود که ایشتره چطنده و گره بوزه به حساب بیمه بیکاله ولی تامین اجتماعی و قانون کاری که جمهور اسلامی وارده بلا هم بردیم نشامل اون Bu kargelerin teşekkürleri vardı ya mesela ne bir teşkilat üzerine kurabilirler ve mühimterin hastaları bunların ne olabilir? Dəqiqən, bu kargərlərin təşəkkürləri rəsmi, nimə rəsmiləri var. İttihadi kargərlərin, əncəmənhayi sinfi kargərlərin ki, etfaqan Azərbaycan qərbədə, şərqədə və Zəncanda da bulan təşəkkürlər. Təşəkkürlərdir ki, bilə xədə o məhdudiyyə qavanin nazad edirlər. Mühimtərin məsələyi ki, burada var, qərardatlar. Qərardatlar cəhdi aymaq. Bir ək xəstə əsdirdir bir əsasdır və dərqədə təmin olur. Ondan sonra haqqı bilmə, haqqı bilmə ki, bir əsas qarcələr belə 3 dərsətdir indi. Yəni qarcərdən alırlar, təsmi uzundan azırlı 3 dərsətdir. 27 dərsətdən gərək karfarma verir. Karfarma ilə və ya o şirkətlər ki, karfarmalar bir əsas işlədirlər. Bir qara qanunları yazıblar ki, bir maddə vardı, ilə maddəyi 5. Maddi 5-in üstündə məsələn qarcələr ki, bu məlbuddur ki, bu bimi qarcələrin saxtımaniyə. Ki, bu maddi 5 bunu deyir. Qarcələrdən 3 dərsədə alırlar, 7 dərsədə alırlar. Bu bahanə ki, bələ qarfərmə vermir. Qarfərmə o 23 dərsədə vermir. Bahanəsi də budur ki, üçün qarfərmə də ki, mənim pulum yoxdur. Mən pul qarfərmə cəhə birə təmin ictimaiyyə. Təmin ictimaiyyə deyir, qarfərmə haqqı bilməsin, versin, mən qarcələri bilməyirəm. Qarfərmə deyir, mənim həzinəyə tuğludum, yuxarıda da elə bilmələm deyə bir dərsədə verəm. Təmin ictimaiyyə deyir, sən əvarızdan pul alırsan, yəni əgər şəhərdar sənə bir proje verir, vizarət məsələn sənə bir proje verir, təvafıq edir və ki, 23 dərsəd o projələrin dərəmədindən tökərsiz təmin ictimaiyyənin hesabına təmin ictimaiyyədir. 7 dərsəd qarcələrinə bunları bir-birinə cəm eləyəndə isə qarcələrdir. Bələ təmin ictimaiyyə bu onun altından qaçırır. Qaçırır bu mənəyə deyir ki, versə qarfarmalar vermirlər. Bu pulu vermirlər. Ona görə təmin ictimaiyyə elə bilmirlər. Və xülasə eləyim, haqqı bilmə. Bimi bir kare, ne fakat bimi bir kare, bimi bazı ki, bimi selamet, bimi bu ki bese bu karıcılar mudam hatar atladılar. Yani ilde hatta gal 3-400 nefer karıcılar sahtemanı aldan girdi. Ona göre bunların bir asli mutalibası ki bu encümenler de zeyle bu ki bimi dermanı, bimi bazı ki ve bimi bir kare karadat hay daim ki karıcıların hamusuna bese mutalluk alır. Bak bu asli kaslardı ki o yerlerde ki bir bize proje hay, fakat bu balacay اگر وقت است بی دقیقه من بونه شدیم کارگران ساختمان بی بخش به چه ساختمان دنیشه ولی بی بخش مثلا بونه نزد که ایران دا اوتوبان بزردن تمام اولار در بخش ساختمان هست بونه نزد که پتروشیمی لدر نفلر در عظیم کارگران ساختمان نرشتیدن یعنی جمعیت عظیم بی که بیسه از حالانا بیراخب ده و کلن خطر امنیت جانه بله لرن تحتی دلر و مطالبه لرد بلاره چه علاق شده Mamad Şükür, fəqat bir dəqiqə vaxtımız qalıb ki, sən bunu tozaq edəsin ki, bu plakardlarda ki, mən gördüm, birində yazmış ki, biz istəyirik uzadımız bimeyi qarşıqan qanunu islah ola. Bunun mənzuru bu islah qanunu bimədən nə minədir və kimcə istəyirik? Bəli, dəqiqən, bu isə qanunu bimeyi qarşıqan saxtımanı 1386-da təsvib olubdur. Yəni, tamam olaraq ki, gündə bir saatdan çox işləyirlər. Şu an bunları bilmeyi bir karar Bu fakat budur. Bundan sonra ayrı bir. Ondan sonra 10 yıl bu karnına hiç edilemediler. Geldiler tüm menabeyi malısı yoktu. Yani pul yoktu mesela karjeler ilaz edilir. Ne medeni bilmeyi. Ve dediler bu maddeni gel isteyle. Maddeni gel isteyle bu bakşı karjelerle ki dedi ki islah olur ki bir bakş tozuyatımda dedim orada ki təmin ictimai devlet ve karfarma müvazzabdırlar. Öz səhmiyelerin ki hakkı bilmedi. Təmin ictimai böyle ki təmin ictimai ve hesab elə bilə karşı Karigər ki işleri her ay bilasından pul kesildi. Ve islah bu ki devlet karigərlər haqqı bilmələrin belə karfarma da gerek müvazzaf ola haqqı bilməsin belə ki bu bahanenin belə ki həzəyə tuğrudun var deyilə bilmirə bu qabılı qabıl dair edənəti mənzuru islahdan budur ki bu islah ola ki karigərlər bilməsin. Çox məmnun ağayə şükuhə ki bəram bərdamımıza şəkər ediniz və özünüz rəfizi bu mürtdə bizim bərdamanı görənlərindən arada qoyduz. Möhtərəm barlamayı görənlərdən xoşdum budur ki, televizyonun aşağı qismatında gördüyünüz şumar telefon tərəqi ilə, WhatsApp tərəqi ilə, Telegram tərəqi ilə ya ayrı applicationların tərəqi ilə bizlə təmas olun, öz vəziyyətinizdən bizə quzarış verin. İstəsə sizlərlə də müsahibə edə bilərək və barlamadan pəxş edə bilərək.
Sizin hamınıza xoşlu gecə gününüz arzulayıram. Xoşça qalasınız.